O qədər cahil insanların sayı artıb ki, hətta erkən nigaha haqq qazandıranların sayı kifayət qədərdir. Azmı görürük? Nə qədər cahil insanlar var ki, buna haqq qazandırırlar. Özləri istəyiblər, təbii ki, valideyn neynəsin? O istəyə bilər, imkan verilməməlidir buna. O sonradan bu peşmançılıqları yaşayacaq. Sonraki peşmançılıq da fayda vermir. Təbii ki, yeniyetməlik dövründə uşağın psixologiyası dəyişə bilər, düşünə bilər, elə biləcək ki, sevir bu, amma sevginin mahiyyətini anlamadan sevdiyini düşünəcək. Amma onu xilas etmək də valideynin əlindədir. Valideyn onu uçurumdan çıxartmalıdır. Valideyn ona nəzarət etməlidir. Valideyn ona təhsili sevdirməlidir. Valideyn ona hər cür sevgini göstərməlidir ki, bu uşağın ağlı, fikri başqa yerdə olmasın. Yəni, bu demək deyil ki, uşaq istəyir deyə, uşağın ağlı o istiqamətlərdədir deyə, ona göz yummaq lazımdır, onu erkən evləndirmək lazımdır. Ona yaxşılıq yox, ən böyük pisliyi elə o zaman etmiş oluruq. Nə qədər ki, bu cahil kütlə var, nə qədər ki, kifayət qədər ziyalılar da var, övladlarına gözəl gələcək verən təbii ki, valideynlər də var, amma kifayət qədər də cahillərin də şahidi oluruq ki, özləri öz övladlarının düşmənidirlər.